Məlumunuzdur ki, artıq iyulun 1-dən etibarən toylara qoyulan qadağa aradan qaldırılır. Ancaq toy məclislərini təşkil etmək də müəyyən qaydalarla mümkün olacaq və bu qaydalara nəzarət də Daxili İşlər Nazirliyi tərəfindən həyata keçiriləcək. Qaydalara əsasən 50-dən 150-yə dək nəfərlik restoranlarda keçirilən bütün şadlıq mərasimlərində mütləq şəkildə iştirakçılardan COVID-19 pasportu tələb olunacaq və bu qaydalara əməl olunması ictimai iaşə obyektinin inzibatçıları tərəfindən yoxlanılmalıdır. Mərasim iştirakçılarından tibbi maskadan istifadə etmək tələb olunmur. Lakin musiqiçilərdən başqa xidmət personallarının maskadan istifadə etməsi mütləqdir. Və bütün bu qayda və normalar əvvəlcədən müəyyən edilmiş formada həmin tədbirin təşkil olunmasına 5 gün qalmış tərəflər arasında, yəni sahibkarlıq subyektinin rəhbəri, yəni restoran, ictimai yaşa obyektinin rəhbəri ilə toy sahibləri arasında İltizam sənədi imzalanır və o sənədin imzalanması ilə tərəflər üzərinə öhdəçilik götürür ki, koronavirus infeksiyası şəraitində üzərimizə düşən qayda və tələblərə biz ciddi əməl edəcəyik və bununla bağlı onların imzaladığı həmin iltizam sənədinə uyğun olaraq bu onlar üzərində həm də hüquqi öhdəçilik, hüquqi məsuliyyət yaradır və həmin sənəd müvafiq icazə portalına daxil edilir. Restorana yeri, ünvanı, eləcə də qonaqların say tərkibi daxil edilməklə həmin iltizam sənədi ilə birgə portala daxil edilir. Artıq bu portala daxil olan sənəd və digər məlumatlarla birgə bu məlumat digər dövlət qurumlarına nəzarət edici funksiyanı həyata keçirən icra hakimiyyəti strukturlarına ötürülür. 50 nəfərlik təşkil edilən mərasimlər zamanı isə iştirakçılardan COVID-19 pasportu tələb olunmayacaq. Ancaq belə olan halda tibbi maskadan istifadə mütləqdir. Bu norma ilə digər norma arasında fərq ondan ibarətdir ki, digər normada iştirakçı sayı çox olduğuna görə və COVID pasport tələbi olduğuna görə tələb olunmur. Ona görə də hər iki halda vətəndaşlarımız, sahibkarlıq subyektləri üzərinə düşən əsas vəzifə ondan ibarətdir ki, yumşalmaya doğru dövlətin qəbul etdiyi qərar və tələblərə ciddi əməl etsinlər ki, növbəti həftələrdə, aylarda vətəndaşlarımız növbəti yumşalmaların və növbəti mərhələli tədbirlərinlə bağlı məhdudiyyətlərin aradan qaldırılmasına rəvac versinlər. Elşad Hacıyev həmçinin bildirdi ki, şadlıq evlərindən kənar ərazilərdə, o cümlədən toy çadırlarında şənliklərin 50 nəfərə qədər iştirakçı olmaqla keçirilməsinə icazə verilir və COVID pasportu tələb olunmur. Lakin bu zaman tibbi maskalardan istifadə etmək və sosial məsafəni gözləmək məcburidir. 50 nəfərdən artıq iştirakçısı olan şənliklərin isə belə yerlərdə keçirilməsi tövsiyə olunmur. Şadlıq evlərində kondisionerlərdən istifadə edilməsi ilə bağlı da hər hansı qadağa yoxdur. Amma toy, nişan və s. mərasimlər axşam saat 12-yə dək yekunlaşmalıdır.